Nərimanov rayon prokurorluğunda açıq qapı günü təşkil edilib. Media və qeyri-hökumət təşkilatları nümayəndələri prokurorluq əməkdaşları üçün yaradılan iş şəraiti ilə tanış olublar. Aşkarlıq və şəffaflıq vətəndaş məmnunluğunun təmini istiqamətində görülən işlərdən danışılıb. Həmçinin həyata keçirilən hüquqi institusional islahatlar barədə məlumat verilib. Daha sonra inzibati bina eləcə də kriminalistik texnika ilə əyani tanışlıq olub. Məqsəd prokurorluq orqanlarının iş fəaliyyəti, əməkdaşların iş şəraiti ilə əyani olaraq istimaiyyətin, media nümayəndələrinin və qeyri-hökumət təşkilatlarının nümayəndələrinin tanış edilməsi idi. Eyni zamanda biz bu tədbirdən sonra Yaşıl Dünya üçün Hüquqi Yeniliklər adlı seminar keçirdik. Seminar zamanı Yaşıl Dünya naminə həmrəylik ili çərçivəsində çıxışlar oldu, faydalı fikir mübadilələri aparıldı və əminliklə bildirmək istərdik ki, bu platforma vasitəsilə səsləndirilən fikirlər, təkliflər gələcəkdə öz töhfəsini verəcəkdir.